Bir dənə bir müdrik zen ustası olur. Onun yanına bir Çinli varlı adam gəlir. Deyir ki, istəyirəm ki, mənə bir söz yazasan. Mən o sözü aparım qoyum evimdə asım. Onlar da hieroqliflərlə belə gözəl-gözəl yazırlar. Aparım asım evimdə. O bizim nəslimizin çiçəklənməsi haqqında söz olsun. Adam da götürür yazır. Baba öldü, ata öldü, oğul öldü. Bu da baxır deyir, ha bu nədir? Nivətlik salmısan burada. Burada heç çiçəklənmə yoxdur. Burada ölümdən danışılır ki. Deyir, bax çiçəklənmə də odur. Ki, baba öz vaxtında ölür. Ata öz vaxtında ölür. Oğul da öz vaxtında ölür. Bədbəxtlik onda olur ki, oğul atasının çiynində gedir. Və ya babasının çiynində gedir. Bax, bu böyük fəlakətdir. Amma normalı budur ki, siz bütün əzizlərinizi öz vaxtında itirəcəksiniz. Onlar ömürlərini yaşayacaqlar, sizə tapşıracaqlar özlərini, siz də özünüzü balalarınıza tapşıracaqsınız. Bu, nəslin çiçəklənməsidir.